Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Azərbaycanda iki məktəbdə yanğın olub. Bu barədə Fövqəladə Hallar Nazirliyindən məlumat verilib. İlk hadisə Neftçala rayonunun Şirvanlı kəndində qeydə alınıb. Belə ki, ümumi sahəsi 1000 m hər mərtəbəsi 500 m olan 2 mərtəbəli orta məktəb binasının dam örtüyünün taxta atmaları 40 m sahədə yanıb. Məktəb binasının qalan hissəsi yanğından mühafizə olunub. Digər hadisə Şəmkir şəhərində baş verib. Ümumi sahəsi 600 m olan 1 mərtəbəli orta məktəb binasının sinif otağının döşəməsi 2 m sahədə yanıb. Yüksək temperaturdan sinif otağının lambirdən ibarət tavanı 20 m sahədə əriyib. Məktəb binasının qalan hissəsi yanğından mühafizə olunub. Hər iki yanğın yanğından mühafizə bölmələri tərəfindən söndürülüb.